Bu filmdə Alparslan sənin leyin yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Alparslanam. Türklərə Anadolu'nun qapılarını açan böyük Selçuklu dövləti hökmandarıyam. Həm komandir, həm də sultan olaraq tanındım. 1029-cu ildə anadan oldum. Atam Xorasan sultanı Müzəffər Çağrıbəy, anam isə cəsarəti ilə bəlkə də tarixi dəyişdirən Altuncan xatunu idi. Səlçuqxo dövlətinin ilk sultanı olan Əməm Toğrulbəy, Atam Çağrıbəy ilə birlikdə səfərə gedərkən Busqəyə düşür. Əziz anam, şir ürəklə Altuncan xatun, Atama və Əmməmə dəstək olmaq üçün gizlincə bir ordu təşkil edər və ordu ilə birlikdə döyüş meydanına tərəf yola düşər. Orda gözlərini birləşdirən ordularımız döyüşdə qalib gələr və bununla Səlçuqxo dövləti suqut etməkdən qurtular. Anam, atam və əmməmin bir-birinə qarşı olan etibarı və həmrəy olmaqlarından həmişə nümunə götürmüşəm. Ailənin əhəmiyyətini onlardan öyrənmişəm. Güclü bir cəmiyyətin bünövrasının ən vacib hissəsinin ailə olduğunu ömrüm boyu ağlımdan çıxarmadım. Atam Xorasan Məlikü Çağrıbəy son dərəcə ədalətli bir idarəçi və güclü bir döyüşçü idi. Ancaq gənc yaşda xəstələnib, səhhəti korlandığı üçün Xorasan Məliki olaraq məni təyin etdi. Mən Onun şəxsən yetişdirdiyi Şir Ürəklioğlu idi. Bu böyük vəzifənin öhdəsindən gələcəyindən heç şübhəsi yox idi. Məmlük olaraq təyin olunduqdan sonra dərhal o zamanlar torpaqlarımızı işğal etməyə çalışan Qəzənəvilər dövlətinin hücumlarına son qoymaq bacardım. Selçuq hökmdarı Əmim Doğrulbəy məni öz oğlu kimi görürdü və ondan sonra hakimiyyətə mənim keçməyimi vəsiyyət etmişdi əmin vəfat etdikdən sonra 1064-cü ildə selçuq hökmdarının ikinci hökmudarı oldum. Hökmandarlığım ərzində dövlətin qərb torpaqlarına daha çox əhəmiyyət verdim. Qərbdə fəth, şərqdə isə nizam-intizamı həyata keçirmək istədim. Bunun səbəbi atam Çağrıbəyin Bizansə etdiyi hücumlar zamanı kəşf etdiyi Şərqi Anadolu yaylaqlarının türklər üçün ən uyğun yaşayış əraziləri olması idi. Anadolu'nun mülayim havası və bərəkətli torpaqları bizim üçün təbtdəzə və uğurlu bir başlanğıc olarardı. Selçukluların o qədər güclü bir ordusu var idi ki, heç bir dövlət onun qarşısında dura bilməzdi. Xalq ədalətli bir şəkildə idarə edilirdi. Özlərini təhlükədə hiss edən və çətinliklər çində mübarizə aparan Orta Asiya cəmiyyətləri üçün də bir sığınacaq oldu. Getgedə artan əhaliyə düzgün bir həyat təqdim etmək və onların sülh içində yaşamağını təmin etmək mənim borcum idi. 16 avqust 1064-cü ildə Gürcüstan səfərimdən sonra Şərqi Anadoluya getdim. Bizansın ən vacib şəhəri, bugünkü Qars yaxınlığında yerləşən Ani'ni fəth etdim. Ani'nin müsəlmanlar tərəfindən fəth edilməsi böyük əks-səda yaratdı. Həmçə problem yaradan qıpçaqları nəzarət altında saxladım. Sonra Çent şəhərində yerləşən babam Selçuq bəyin qəbrini ziyarət etdim. Çent torpaqlarını Selçuqlulara əlavə edərək səfərimi tamamladım. Quranın qəlbimdə çox xüsusi bir yeri var. Əminamanlığı qorumaq üçün etdiyim şərq səfəri Xəzər dənizindən Daşkəndə qədər bütün torpaqların əksəriyyətinin də döyüşə ehtiyac qalmadan Selçuklu hakimiyyətinə qatılmaqla nəticələndi. 1068-ci ildə 2-ci Qafqaz səfərinə çıxdım. Tibilisə də daxil olmaqla Azərbaycan torpaqlarını fəth etdim. Qazandığım torpaqlar və güclü ordum ilə İslam dünyasında çox vacib bir yerə gəldim. Xilafət hakimiyyətinə sahib olan Abbasiləri qorumağa başladım. Abbasilərin xəlifəsi mənə fətlilərin atası mənasına gələn Əbulfət adını layiq gördü. İndi qoruduğum bu hakimiyyət illər sonra Osmanlı imperatorluğuna aid olacaq idi. Elmə və elm insanlarına çox əhəmiyyət verdim. Bu dəyərli şəxsləri həmişə başda saxlayacaq etdim. Onlarla məsləhətləşdim. Elm və düşüncə sahəsində inkişaf etmək ən az fətlilər qədər vacib idi. Torpağı döyüşlə qazana bilərdik, amma gələcəyi qazanmaq ancaq elm və inkişaf etmiş düşüncələrlə mümkündür. Şanlı Malazgirt səfəri bütün türkələrə hədiyyə olsun. Ordularımla Misirə tərəf irəliləməyə başladığımda, təxminən 3 ildir hazırlaşan Bizans imperatoru 4-cü Roman Diojen Şərq səfərinə başladı. Buna eşidən kimi mən də ordularımı Muşa tərəf göndərdim. 1071-ci ilin avqust ayının 26-sı, cümə günü Bu şəhərin Malazgirt ovalığında süb namazını qıldıqdan sonra ordularıma hücum əmrini verdim. Mənim ordumdan 5 qat daha böyük olan Bizans orduları türk ordusu qarşısında darmadağın oldu. Bu döyüşdə babalarımdan öyrəndiyim Turan taktikasını işlətdim. Hilal taktikası ya da canavar tələsi olaraq da bilinən bu döyüş taktikasını babalarımızdan məndən əvvəl işlətdiyi kimi məndən əsrlər sonra da Osmanlılar işlədəcəkdi. Bu taktikanı bu şəkildə tətbiq etmişdim. Eynə ovlanan canavar sürülərinin etdiyi kimi ordumu 3 hissəyə böldüm. Ortadakı oxçu qrupunu düşmənin qarşısına tərəf hərəkət etdirib, onların başını qatdım. Taktika planına əsasən bu qrup məğlub olurmuş kimi davranıb geri çəkilirdi. Bizanslılar da geri çəkilən qrupun ardınca irəlilədilər. Elə bu vaxtda sağ və sol cınaqdakı əskərlərim hərəkət edərək onları arxadan əhatə edərək dairə içəsəldilər və qəlibiyyət bizimdir. Buca Allahın köməyi və bu taktika nəticəsində bərəkətli Anadolu'nun qapıları bizim üçün tayba-tay açılmışdı. İllər ərzində Egey və Mərmərəyə qədər irəlləyərək bu torpaqların bütün dünyada türklərin yurdu olaraq xatırlanmasını təmin edəcəyik. 26 avqust 1071-ci ildə süb namazını qıllıqdan sonra ağ döyüş libasını geyindim və cəngavərlərimə belə dedim: Komandirlərim, əskərlərim, biz hər nə qədər az olsaq da Onlar hər nə qədər çox olsa da, artıq gözləyə bilmərik. Bütün müsəlmanların minbərlərdə bizim üçün dua etdiyi bu saatda özümü düşmənin üstünə atmaq istəyirəm. Ya müzəffər olub məqsədimə çataram, ya da şəhid olub cənnətə gedərəm. Mənim izimdən getmək istəyənlər arxamıza gəlsin. Gəlmək istəməyənlər istədikləri yerə getsinlər. Bu gün burada əmr verən bir sultan yoxdur. Əmr verilən bir əskər də yoxdur. Bu gün mən də sizlərdən biriyəm sizlərlə birlikdə mübarizə edən bir qaziyəm. Ardımca gələn və nəfsilərinin ucu Allahı həsr edənlərdən şəhid olanlar cənnətə, sağ qalanlar isə xəzinəyə qovuşacaqdır. Bu zəfər inamın zəfəri olaraq tarixə keçdi. Ömrüm boy Allahın mənə verdiyi can ilə ədaləti bərqərar etmək üçün yaşadım. Siz də həmişə ədalətli olun. Vicdanınızın səsinə dinləyin. Ailə bir cəmiyyətin binövrəsidir. Ailənizi bərk-bəş qucaqlayın. Ailəniz ancaq qan qohumluğunuz olan insanlar deyil, bəzən mənəvi qohumluğunuz olan insanlardır. Onların dəyərini yaxşı bilin. Həmişə qalib gəlmək məcburiyyətində deyilsiniz. Əlinizdən gələn hər şeyi etdiyinizdən əmin olun. Bu kifayətdir. Qismətdə bəzən məğlub olmaq da var. Bu itkilər bizə fükülləşmək və etdiyimiz səhvləri təkrarlamamamız üçün şans verir. Əsas odur ki, siz qəlbinizi təmiz tutun.